Hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Xırdalanda mərkəzdə bir saylı məktəbin yanında iki otaqlı mənzilimiz kirayə verilir. Kol hissəsindən başladıq çəkilişimizə. Girən kimi solda sanitar qovşağıdır. Hamamla ayıq yolsu da ayrı-ayrılıqdadır. Hörmətli izləyicilər və xol hissəsidir, bu mətbəx hissəsidir. Hamısı isti poldur, isti döşəmədir, sanitar qovşağı da. Bura mətbəxdir. Gördüyünüz kimi qazdır. Xalacinikdir və paltar yanında var. Əşyalıdır mənzilimiz. Səliqəli mənzildir. Gəlin baxın, kirayə haqqı da 400 manatdır. Ofis haqqı da 100 manat alınacaq deyin biləsiniz. Bura qonaq otağıdır. Televizor, stol, stul, divan var. Kondisioneri yoxdur. İstilik sistemi kombidir. Aparatı da görürsünüz. Yəni işlək vəziyyətdədir. Bura balkon hissəsidir, hörmətli izləyicilər. Və burada bizdə yerləşir yataq otağı. Əlaqə nömrəsi profildədir. Belə də deyə bilərəm 055 778 00 74. Zəng eləyin, gəlin baxın, kim götürsə Allah xeyrini versin. Hələlik bu qədər. Sağ olun.